Salam olsun hər kəsə, mən siyasi bloger Azərbaycan ordusuna ehtiyatda olan zabiti Qabil Məmmədov. Dəyərli mədənə, bir sual həmişə sizi düşündürmürmü ki, Ramiz Mehdiyevi nəyə görə saxlayıblar? Bu qocanı öldürə də bilərdilər. Ən böyük təhdid buydusa, 5-ci kolonun başında bu durmuşdusa. Nəyə görə bunu öldürməyiblər, nəyə görə bunu zərərsizləşdirməyiblər, məhz nəyə görə Paşayevlər klanı, Əliyevlər klanı bunu etməyib? Dəyərləmədənəm, söz yox, Paşayevlərdən xoşu gəlməsə də Əliyevlərə tərəf əyilən birisidir. Ona görə mən öz fikirlərimi çatdıracağım sizə ki, Ramiz Mehdiyevi ona görə öldürməyiblər ki, ona görə sağdır ki, ona görə məhv eləməyiblər ki, Əliyevlər ölkədə nələrsə düz getməyəndə, hansısa proseslər düz getməyəndə, yumurtaları tərs gələndə, hamısını Ramiz Mehdiyevin üstünə atsınlar. Baxın, bu yaxından hakimiyyət yönlü media qurumları hamısı Ramiz Mehdiyevi hədəf aldı. Heydər Əliyevin vaxtından bəri ölkədə birinci, ikinci şəxs olduğunu dedilər Ramiz Mehdiyevin və ölkədə bütün ermənipərəst siyasət, ölkənin korrupsiyası, ölkədə bu uçurumdan yuvarlanmış bu, necə deyim, durum, vəziyyət, bütün hamısı incədən incəyə, bu represiyalar, hətta söz azadlığının boğulması da Ramiz Mehdiyevin üzərinə atıldı. Gördünüz mü? Bütün hakimiyyət mediası belə dedi. Əzəmə dəyərim, Ramiz Mehdiyevin ona görə saxlayıblarsa, o qoca köpək ona görə qalıb ki, Əliyevlər nə pox isələr, nə uğursuzluqları olsa istər, söz azadlığının boğulmağından ta ermənipərəst siyasətə qədər hamısını Ramizin üzərinə atsınlar. Bunu biz bir dəfə təkrarını gördük. O qoca da bilirsin nətərdir. Adam nə olsun savadlıdır, adam nə olsun Heydər Əliyevin zamanında ölkəni idarə edib. Adam and olsun ki, o yaşdaşan insanların ağlı uşaq ağlına oxşuyur. 80-dən çox yaşı var, 90-a yaxın yaşı var. Onun ağlı pusat uşaq ağlıdır. Mehriman Əliyeva düzgün demişdi ki, sağ ayağımı soxaram qoca götünə. Yəni, Ramiz Mehdiyevə demişdi bunu. Yəni, bilirsiniz mi, vəzifəsi də olsa, müəyyən Heydər Əliyevin vaxtında da, indi də müəyyən məqamlarda da olsa, səviyyəsiz insanlar da öz düşdükləri durumla barışırlar. Necə ki, xalqımız zibil eşməkdən barışır, necə ki, xalqımız yalvarmaqdan, dilənməkdən, nə bilim, hər cürə aşağılayıcı Əliyevlərin çörək qazanmaq üçün vadar etdikləri işlərə qatılana bilir xalqımız. Bu hakimiyyətdəkilər də düşdüyü vəziyyətdən razılaşırlar da. Yəni, bunlar şərəfsiz səviyyəsizlərin biri də axı təsadüfü hakimiyyət, təsadüfü prezident, təsadüfü vitsa prezident. Təsəvvür eləyin ki, İlham Əliyev, Heydər Əliyev dədəsi prezident olmasa İlham Əliyev kim olardı? Mehriman Əliyeva kim olardı? Onun nazirləri hələ görün kim olardı? Təsəvvür edirsinizmi? Daxili İşlər Naziri duz daşıyan arvadını, qardaş arvadını zorlayan Vilayət Eyvazov götünü verə-verə gəlib nazir olan. Baxın o birisinə, bəylərinə baxın. Bunların içində elə bilən bazburtusu bəylər olub. Pajarında işləyib, baş leytinan demiş, nə imiş. Hamısı səviyyəsiz, şərəfsiz, cındır, o valikdə olan əskirlər də bunlar. Xalqımıza indi soyqırım yaşadırlar. Bunların üzünə tüpürsən də, bunlar nə bilir, sabah arvadını Erməniyə verəsə uğraşlardır bunlar, inanın mənə. Yəni, o vəzifə üçün, o məqamdır. Çünki onlar elə bir ki, biz də düşdüyümüz durumla barışırıq. Nə olursa olsun, hər nə olursa olsun düşdüyümüz durumla barışırıq. Yəni, bugün zivil eşirik, bugün yoldan sigaret tapıb çəkirik, maaş verilmir, nə bilim, işsizliyi, aləm dəyib bir-birinə. Su yox, o yox, bu yox, səhiyyə yox, təhsil yox. Düşdüyümüz durumla barışırıq. Nəzərə alın ki, hakimiyyətdə də olan, və istər nazirə, idarə və komitə rəhbərləri İlham Əliyev düşdüyü durumla barışırlar onlardan. Yəni, onlar təsadüfi durumdur, təsadüfi vəzifədir, təsadüfi milyardlardır, bununla barışırlar. Bunun üçün arvadını da verərlər, qızlarını da verərlər. Çünki o səviyyənin adamlardır. İndi təsadüfi vəzifələrdir, təsadüfi düşdükləri durumdur, barışırlar. Belə pis çıxmasın, İlham Əliyevə rakumda qoysa Putin, deyəcək biraz da güclü qoyucunən. Mehribana bokunda qoysa deyəcək, biraz da güclü qoyucu ilə. Bunlar təsadüfi insanlar. Təsəvvür edin, bunlar üçün adi haldır. Qız bacısının yatağında ərin tutur. Nə bilim, Cəmilədən peydahladığını Mehribanla Leyla qucağında atıb tutur. Təsəvvür edin ki,
Ne bileyim, böyle pis çıkmasın. Mehriban Əliyev var, Cəmilənin başını İlham Əliyev üçün tutar. İlham Əliyev Mehribanın başını Azad Rəhimov üçün, Vardanyan üçün tutar. Bunlar belə bir əxlaqsız nəsildir. Bunlar elə bir əxlaqsızdırlar. Heydər Əliyevin hər nə uğraşdığı da olsa, Heydər Əliyev Paşayevlər nəslini yaxın qoymurdu gəlməyə. Bilirdi bunlar hansı yuvanın quşudurlar. Neyse, Ramiz Mehdiyev'e diyeceğim, ay koca göt veren, ay koca göt veren, seni Pusat, o Valik'te olan o orasını silirik kehpeler, bak o, seni ile saklayıblar bak. Ramiz Mehdiyev, seni derim ha, bu efini sana göre açmışam. Seni Pusat, ay koca göt veren, tarihe adı yazılası bir uğraşıydın sen. Seni Pusat, seni Pusat, o Sumqayıt yolunda Zaddaf Əliyevlərin fahişəxanalar var ya, orada 20 de piti minut qalıq fahişələr orasını silirik. Səni bu saat elə saxlayıblar bak orada. Səni ay Ramiz Mehdi elə saxlayıblar. İnan ki Ramiz Mehdi orduda olan bütün uğursuzluğu Nəcməddinin boynuna atacaqlar. Nəcməddini vətən xaini çıxartacaqlar, amma Nəcməddini təmtəraqla yola salacaqlar, erməni tərəfdən bizə qarşı vuruşacaq. Nəcməddinin aqibəti belə olacaq. Sənin isə aqibətin. Yenə deyirəm, meydanda müxalifətin döyülməsindən, söz azadlığının boğulmasından, Azərbaycanın iqtisadiyyatının çökməsindən, Azərbaycanın nəlm səhiyyəsi, təhsili, bütün uğursuzluqları ta Alov qüllələrində erməni bayrağı yandırılmasına qədər, aprel döyüşlərinə qədər ermənipərəst bütün siyasət, bütün Əliyevlərin uğursuzluğu, korrupsiya, nə bilim, məmurların rüşvətdən yerləşdi, hamısını o necə deyim, məhkəmələrin sifarişli olması. Hamısını, ölkədə nə uğursuzluq var, Ramizin boynuna yıxacaqlar, biləsiniz. Ona görə o qoca göt verəni orada saxlayıblar. Əziz həmvətənlərim, dəyərli Azərbaycanlılar, elə Ramiz Mehdiyev səviyyəsi seçəcəyim biridir. Bunların səviyyəsi olsaydı, düşdüyü durumla barışmazlar. Bizim necə səviyyəmiz yoxdur, düşdüyümüz durumla barışırıq. Düzdür, ayrı-ayrı 5 min, 10 min, 15 min, 50 min insanın barışmağından söhbət getmir. Biz ümumiyyətlə düşdüyümüz durumla barışırıqsa, hələ ki ayağa qalxmamışıqsa, Mehriban Əliyev belə deyir, o estetik məmələrin arasında hava girəndə belə, deyir ha, bu qoyun millət bu gün də qalxmadı mı? Bu gecədə mi bizi rədd eləmədi? Necə baba belə məmələrin arasında hava vurur o estetik məmələrinin? Biləsin, indi Mehriban bilmir, ölübdür, qalıbdır. Ya İlham Əliyev olsun, fərq eləmir. Yəni, biz də düşdüyümüz durumla barışırıq, düşdüyümüz durumla. Neyse. Əziz həmvətənlərim, Ramiz Mehdiyevə görə efir açmışdım. Yəni Ramiz Mehdiyevi triyapka kimi, prezervativ kimi istifadə edirlər, elə ona görə də saxlayıblar. Ramiz Mehdiyev istəsəydi, bilsin, Eldar Mahmudov da bilsin, Ramiz Mehdiyev də bilsin. Sevil Əliyeva, mən biraz Əliyevlər nəslindən Sevil Əliyeva adca rəğbətim var, bir də Cəlal Əliyevə. O da Mir Şahinə, Mir Fahişə dediyinə, Mandaloşka dediyinə görə. Bilsinlər ki, o Əliyevlər ailəsinə aid sənədlər, onları devirə biləcək, halqa ayağa qaldıra biləcək video kasetlər, sənədlər kimdədirsə, hamısı vətənə xəyanətdə ittiham olacaq. Çünki onlar, o kasetlər, o kompromat, əllərində olan vasitələr uzun illərdir onlardadır. Onları harasa ötürmür, neynəmir, nəyə görə öz həyatlarının yaxşı yaşamaq üçün dəyməmə, əlimdə vasitə var. Onların hamısı vətənə xəyanətdə ittiham olunacaqlar. Biləsiniz. Eldar Mahmudov. Eldar Mahmudov, sən deyirəm, bax sənin qəbrin Azərbaycanda basdırılmayacaq. Ya o birsilər olsun. Siz istəsəniz əlinizdəki olan vasitələrlə, yəni Sevil Əliyevaya da aid o bizlər, əlinizdə olan vasitələrlə Əliyevləri devirə bilərdiniz. Amma eləmirsiniz bunu. Çünki sizin qanınız haramdır. Siz də yaxşı adamlar değilsiniz. Yaxşı, Heydərin qızısan da. Heydərin qızısan da. Önümüzdə bir balaca rəğbətimiz var, başa düşür. Heydərin qızısan da. Bu seni o baldızın it kimi qovdu. Sen Azerbaycan'a qadağan eləyiblər gəlməyini. Seni da bundan artıq ne günə salmalıdırlar ki, sen hassa bir vasitələri, kütləvi informasiya vasitələrinə ötürəsən. Neyse, sağ olun, paylaşın. Paylaşın, paylaşın. Birazdan dəhşətli videolarım gələcək. Türk ordusu gəlməsə, Tovuz, Aksavar, Qazax, Gəncə getmişdi, biləsiniz. Türk ordusu gəlməsə, bu mövzuda çıxışımız olacaq. Sağ olun, salamat qalın. Tez-tez paylaşın ki, bütün sosial şəbəkələrdə, qruplarda paylaşın ki, efirə tez-tez çıxaq. Sağ olun.